Bakı Slavyan Universitetinin rektoru Nurlana Əliyevanı Bozbaş müğənni Afət Fərmanqızı ilə müqayisə edirəm. Afət Fərmanqızı özünün dəxilsiz ifası ilə dahi şairimiz İmadəddin Nəsimini bir tərəfdən təhqir etdisə də, digər tərəfdən nə qədər absurd səslənsə də, çoxları elə Afət Fərmanqızının hesabına Nəsimini tanıdı. Həmin şeyi Nurlana Əliyeva haqqında da demək olar. İlk dəfədir görürəm ki, bütün millətin yanvarın 20-sində qeyd etdiyi milli faciə haqqında 3 ay əvvəl danışmağa başlayıblar. Düzdür, hamı Bakı Slavyan Universitetinin rektorunun ünvanına ağzına gələni deyir. Amma faktdır ki, 20 yanvar tarixi də Xocalı, Şuşa, Laçın, Ağdam və başqa işğal tarixləri kimi yalnız öz fəslində yada düşür. 20 yanvar yanvarda, Xocalı fevralda, Şuşa mayda və s. Yəni, bu Primakovla bağlı baş vermiş qalmaqalda Bakı Slavyan Universitetinin rektoru Nurlana Əliyevanın bir xidməti varsa, o da 20 yanvar faciəsini indi yadımıza salmasıdır. Bundan başqa xidməti yoxdur. Qaldı ki, Bakı Slavyan Universitetinin tələbələrinin Yevgeni Primakovun 90 illiyi ilə bağlı esse müsabiqəsində iştirak etməsinə diqqətimi Nurlana Əliyevanın adından yayılan açıqlama cəlb etdi. Həmin açıqlamada hər şeydən danışılır. Bakı Slavyan Universitetinin rəhbərliyi öz əməlinə bəraət qazandırmağa çalışır, hətta deyir ki, sən demə müsabiqədə iştirak etmiş tələbələr Azərbaycan vətəndaşı deyirlər. Amma iki məsələ haqqında bu açıqlamada ümumiyyətlə söz belə deyilmir. Birincisi, Nurlana Əliyeva ən azından Azərbaycan xalqından üzr istəyə bilərdi. Çünki onun gördüyü iş milli heysiyyatımıza, şəhidlərimizin müqəddəs ruhuna, tariximizə söylənmiş ağır təhqirdir. Bakı Slavyan Universitetinin rektoru bunu etməyib. Üzr istəmək heç vaxt ayıb iş və zəiflik əlaməti olmayıb. Görünür ki, Nurlana Əliyeva özündə cəsarət tapıb üzr istəməyi lazım bilməyib. Bu da nəticə. İndi biri ona Hayqanuş deyir, digəri Nurlana Primakova, üçüncüsü başqa bir söz. Hələ azdır. Bu arvadı aparıb şəhidlər xiyabanında hər məzarın qarşısında diz çöktürüb üzr istətmək gərəkir. Xatırlayıram, Yevgeni Primakov Azərbaycana son gəlişi zamanı şəhidlər xiyabanına heç getmədi və bir neçə gün Bakıda qaldığı müddətdə də bu istəkdə bulunmadı. O vaxt Aynəs Primakovu itin bir yerinə soxub orada saxlayandan sonra Əli günahsız insanların qanına bulaşmış bu cani səfərinin sonuncu günündə balaca bir buketlə şəhidlər xiyabanına getdi. Amma yenə də müəllifi olduğu cinayətə görə üzr istəmədi. Lap elə Nurlana Əliyeva kimi. Diqqətli çəkən ikinci məqam onunla bağlıdır ki, Bakı Slavyan Universitetinin açıqlamasında 20 yanvar günü ilə bağlı bir kəlmə söz deyilmir. Sanki bu tarixi dillərinə gətirsəydilər, boğazlarına qurğuşun tökülərdi. Sanki ermənidir və 20 yanvar haqqında öz bəyanatında bir iki kəlmə desə, belə loru dildə desək, zapadlodur. Ona görə sosial şəbəkələrdə bu arvadın ünvanına olmazın təhqirlərini yağdırdılar. Bunların elə ən ağırı Nurlana Əliyevanı erməni adı ilə Nora adlandırılmasıdır. Bu, həmin Nurlana Əliyevadır ki, 5-6 ay əvvəl 230 min dollara lüks Mercedes maşını almağı ilə gündəmə gəlmişdi. O zaman cavab verdi ki, güya bu maşını hələ rektor olmamışdan əvvəl alıb. Adamdan soruşmadılar ki, yaxşı, sən rektor oluna qədər nə qədər maaş alırdın ki, topladığın pullara 230 min dollara Mercedes alırsan. Mən şəxsən bu qadını bir neçə dəfə görmüşəm. Adam elə bir kraxmallanır, sonra əyninə paltar geyinir. Başını döndərəndə də minnətlə döndərir.